Qubada məşhur şəlalələrin quruması narahatlıq doğurur. Mövcud vəziyyət turizmə də mənfi təsirini göstərir. Səbəblər süjetdə. Gözəlliyi, qeyri-adiliyi və bənzərsizliyi ilə turistlərin diqqətini cəlb edən Afurca şəlaləsi qurumaq təhlükəsi ilə üz-üzədir. Bu şəlalə Qubanın Afurca kəndində yerləşən geoloji təbiət abidəsi kimi dövlət tərəfindən mühafizə olunan ən böyük şəlalədir. Afurca kəndinin yaşlı sakinləri belə hadisə ilə ilk dəfə rastlaşdıqlarını bildirirlər. Onların sözlərinə görə şəlalə hər zaman gür sululuğu ilə diqqəti cəlb edib. Şəlalənin belə qurulmasını görməmişəm. Qulaqlar quruyub, şəlalə quruyub. Baş neçə ildir qar yağmur. Şəlalənin suyunun 70-80% azalması ötən illərdən müqayisədə bu il bu əraziyə gələn turistlərin sayına da təsir göstərib. Eşidirlər ki, Afurca şəlaləsində su yoxdur. Gəlmirlər. Deyir, biz əsas şəlaləyə görə gəldik bura. Yəni, su yoxdursa biz niyə qalxmalıyıq yuxarı? Qayıtı bilirlər. Turizmə çox təsirliyib. Eyni vəziyyət Qubada yerləşən su atan şəlaləsində də müşahidə olunur. Baxmayaraq ki, bu da gürsulu şəlalələrdən hesab olunurdu və hər il minlərdən turist məhz bu ərazini görmək üçün gəlirdi. Şəlalənin indiki vəziyyəti yerli sakinləri də narahat edir. Şəlalələr quruyur, bulaqlar quruyur. Həmişə turistlər çox gəlirdi. İndi heç kim gəlmir. Gəlirlər, az gəlirlər. Heç biz belə şey görməmişdik. Bu da yəqin ki, yağışlara görədir. Yağışlar yağmır. Mütəxəssislər isə yaranan problemi qlobal istiləşmə prosesi ilə əlaqələndirirlər. Qış müşah keçdiyi ilə qar yağmur, buzlaqlar yoxdur və çaylarımız su azalır. Çaylarımız su azalması, təbiətdə belə yağışların azalması əlbəttə quraqlıq dövrü adlanır və şəlalələr quruyur. Mütəxəssis onu da əlavə etdi ki, Afurca və su atan şəlalələrindən başqa bölgədə yerləşən Kunxurt, Qırız və Dəhnə şəlalələri də qurmaq təhlükəsi ilə üzləşib. Ceyhun Vəlibəyov, Şəlalə Ağa Şirinova, ATV Xəbər.